Hal-hazırda iki grupa bölündük. Yarısı gedir qiyamətə. Yarısımızla davam edirik. Hələ yolu olmamışıq, tam kəşf eləməmişik. Ay, onun ayda boğazından içib. Qardaşlar, gəldim, nə yapacaqdan oturdu. Biz arkını istəyik. Paltarlar çıxılır. Yox, bax, biz paltarlar axşam. Hə. O sərkərdə olub. Döyüşçü olubdu. Götürəcəksən? Bunu götürəcəm. Bax, bir dənə belə bir şey var burada.